Salam, hörmətli tamaşaçılar. Bu saatı olan mədəniyyət xəbərlərini təqdim edirik. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycan Çinin Beynəlxalq Voyaj Magazine jurnalının keçirdiyi Dayanıqlıq Mükafatları 2022 Mədəni İrsin Mühafizəsi nominasiyası üzrə qalib elan olundu. Azərbaycan filmi İtaliyanın Triest şəhərində keçirilən Beynəlxalq Kinofestivalın təşkil etdiyi nüfuzlu When East Meets West kinoforumunda iştirak etdi. Cəlil Məmmədquluzadənin Anamın kitabı əsəri ingilis dilində nümayiş olundu. Fevralın 12-sində Heydər Əliyev sarayında sevilən sənətkar xalq artisti İlqar Muradovun yaradıcılıq gecəsi keçiriləcək. Gecədə tamaşaçıları nələr gözləyir? İfaçı planlarını mədəniyyət xəbərləri ilə bölüşdü. Çox ümid edirəm ki, yaxşı konsert olacaq. Burada da mənim musiqiçi dostlarım var. İndi isə daha ətraflı. Ekofəallar və QHT təmsilçiləri Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq Laçın-Xankəndi yolunda aksiyanı davam etdirir. Bugün aksiyanın 54-cü günüdür. Sülh məramlara və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin Laçına maniyyəsiz keçidi bugün də təmin edilib. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Salam Elnur, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və Mədəniyyət kanalının izləyicilərinin hamısını salamlayırıq. Bəli, artıq 54 gündür Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda biz yolun Xankəndi istiqamətində dayanmışıq və kadrlardan gördüyünüz bu mənzərə yolun Laçın istiqamətində də var və 54 gündür ki, açıq hava altında şaxta qar soyuq demədən ekofəallar, vətəndaş cəmiyyət könülləri, QHT mənsubları ərazilərimizə törədilən ekoloji terrorun dayandırılması uğrunda dinç mübarizə və mücadilə aparırlar. Amma təəssüflər olsun ki, artıq 54 gündür ki, onların tələbləri hələ də ödənməmiş qalmaqdadır. Dinç aksiya davam edir. Ümumiyyətlə, gün ərzində buradan avtomobillərin keçidini də biz qeydə alırıq və ötən gün geridə qalan günlərin ən rekord statistikası qeydə alındı. Beləliklə, 100-ə yaxın avtomobil aksiyanın keçirildiyi ərazidən hərəkət etdi. Onların arasında həm Beynəlxalq Qızıl Xaç, həm də ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinin təminat təsisat və minik avtomobilləri var idi. Və bu gündə yenə avtomobillərin keçidi, burada şərait yaradıldı. Humanitar məqsədli keçidlər üçün ümumiyyətlə aksiya keçirilən yer açıqdır. Humanitar yüklərin daşınması üçün, dinç sakinlərin keçməsi üçün yetər ki, bu keçid dinç məqsədlər olsun, humanitar məqsədlər olsun, barış sülh məqsədi ilə olsun. Yüklərin daşınması bayaq qeyd etdiyim kimi artıq dayandırılıbdır. Və bu gündə 29 ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus avtomobil bu yoldan hərəkət etdi. Bu gün Şuşada həqiqətən də qəribə bir hava hökm sürdü. Səhər saatlar, ümumiyyətlə gecə saatlarından başlayan qar yağışı səhərə yaxın dayanmışdı və səhər saatlarına yenidən qar yağdı. Sonra duman gəldiyində hazırda küləkli hava müşahidə olunur və Şuşada gün çıxıb. Amma hava həddindən artıq soyuqdur. Bu kəskin hava şəraitinə baxmayaraq, soyuq hava şəraitinə baxmayaraq, aksiya iştirakçıları öz dinç mübarizə və mücadilələrini davam etdirirlər və bildirirlər ki, tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Tələblər isə sadədir. Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərimiz talanmasın, həmin ərazilərdə yaşıl terror, ekoloji terror törədilməsin. Və hələ ki 54-cü gündəyik, qarşıda bizim xəbər saatlarımız var və Mədəniyyət kanalı ilə yanaşı həm də SV-nin xəbər saatlarına biz qoşuluruq və hər xəbər saatında baş verən hadisələrdən ümumi məlumatla bağlı tamaşaçılarımızı və sizi xəbərdar edirik və çalışacaq ki, qarşıdakı xəbər saatlarına qədər nələr baş veribsə, həmin məlumatları da sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, söz yenidən sizlədir. Çox sağ ol Elnur, ətraflı məlumat üçün. Azərbaycan Çinin Beynəlxalq Voyaj Magazine jurnalının hər il keçirdiyi Dayanıqlıq Mükafatları 2022 Mədəni İrsin Mühafizəsi nominasiyası üzrə qalib elan olunub. Qeyd edək ki, Azərbaycanın dövlət siyasətinin əsas istiqamətlərindən biri Mədəni İrsin qorunması və davamlı turizm təcrübələrinin təbliğ edilməsidir. Bu isə real nəticəsini göstərməkdədir. Dayanıqlıq Mükafatları 2022 tədbiri Çində səyahət sahəsi üzrə keçirilən geniş miqyaslı və məşhur tədbirlərdən biridir. Kampaniyanın rəsmi həştəqi təbliğat dövründə 32 milyon 485 mindən çox insana təqdim olunub. Digər qaliblər arasında isə Serbiyanın Milli Turizm Təşkilatı, İspanya Turizm İnstitutu, Hongkong və İtaliya Milli Turizm Bürosu da yer alır.
Rejissor Elvin Adıgözəlin Mənim Sehirli Dünyam filmi İtaliyanın Triyə şəhərində keçirilən Beynəlxalq Kino Festivalının təşkil etdiyi nüfuzlu When East Meets West kino forumunda iştirak edib, ekran işi forumda First Cut Lab proqramında təqsil olunan ilk Azərbaycan layihəsidir. Forum Avropada və dünyada kino peşəkarlarına dayaq missiyasını yerinə yetirən çox şaxəli proqramdır. Proqrama daxil edilən filmlərin sonraki mərhələlərdə tez-tez Beynəlxalq Berlin, Venesiya, Cannes kimi kino festivalların A təsnifatında premyeraları keçirilir. Bu il proqramda ölkəmizlə yanaşı Serbiya, Braziliya, İtaliya, Macaristan, Sloveniya, Belçika, Xorvatiya kinematografiyasını təmsil edən 8 film iştirak edib. Belə ciddi rəqabətə baxmayaraq, Mənim Sehirli Dünyam ən yaxşı film olaraq seçilib. Ekran işi Sabirabad rayonunun kənd ansamblinin üzvləri olan və Bakıda televiziya verilişində çıxış etmək arzusu ilə yaşayan iki uşaqlıq dostu Babək və Sahilin həyat hekayəsindən bəhs edir. Anamın kitabı. Bir ananın üç oğlu üç müxtəlif dillərdə danışır. Onların dilləri qədər daxili aləmləri də müxtəlifdir. Bu müxtəlifliyi qardaşları bir-birindən uzaq salıb. Mirzə Cəlilin bu unikal əsəri yenə səhrə həyatı yaşadı, bu dəfə ingilis dilində. Cəlil Məmmədquluzadə bütün əsərlərində dövrünün ən aktual problemlərinə toxunub. Onun mövzuları bugünkü günümüzlə də səsləşir, bizi narahat edir və düşündürür. Rejissorların isə dramaturgun əsərlərinə səhnə həyatı verməsi artıq ənənə halını alıb. Mədəniyyət Nazirliyi də yeni layihəsi üçün Cəlil Məmmədquluzadənin Anamın kitabı əsərini seçdi. Bu dəfə eyni adlı piyesin əsasında hazırlanan tamaşa sənətsevərlərə ingilis dilində təqdim olundu. Klassika və müasir, bugünkü dünyamızla səsləşən, ümumiyyətlə, Cəlil Məmmədquluzadədə ofis mövzusu yoxdur. Mən çalışdım ki, Cəlil Məmmədquluzadənin personajları müasir ofisin işçilərinə çevrilsin və orada Cəlil Məmmədquluzadənin verdiyi sujet hətti məhz müasir zamanımızda, müasir dövrümüzdə və məkanımızda baş versin. Anamın kitabı əsərində əsas mövzu üç qardaşın dil, din, düşüncə tərzlərinin fərqliliyi nəticəsində aralarında yaranan mübahisələr və münaqişələrdir. Əsərin baş qəhrəmanı olan ana oğullarını öz milli mənəvi dəyərlərinə sahib olmağa, ana dilinə yiyələnməyə və birliyə çağırır. Oğullar isə daha çox müasir dünyanın tələblərinə cavab verməyə can atır. Nəticə itibarilə innovativ texnologiyalarla zəngin bir mühitin fonunda öz milli dəyərlərini itirmək təhlükəsi ilə üz-üzə qalırlar. Tamaşada ana rolunu oynayıram. Bildiyiniz kimi tamaşa ingilis dilindədir. Ana obrazı burada çox dərddir. Oğullarını bir araya toparlamaq istəyir. Bilirsiniz ki, bu oğullarını bir araya gətirmək istəyi ananın problemlərinə gətirib çıxardır. Biz də tamaşamızda bunu əks etdirməyə çalışmışıq. Aktyor heyəti Nazirliyin təşkil etdiyi 6-7 aylıq ingilis dili kurslarında iştirak edib. Bir tərəfdən dil kursları, digər tərəfdən gərgin məşqlər, nəticə isə göz qabağındadır. Anamın kitabı yeni yozumda səhnə həyatı yaşayır. Vüsal Arifsoy, Kamran Sudiyev, Ayşəm Rüstəmova, Mədəniyyət Xəbərləri. Topal Teymur kimi onlarla çətin, dramatik rollara həyat verən, ömrünü sənətə fəda edən Hamlet Xanızadə. Bugün sənətkarın vəfatından 33 il ötür. İllər keçsə də unudulmayan Xanızadə sənətini bir daha xatırlayaq. Bakının Şahan qəsəbəsində doğulan Hamlet Xanızadəni atası aktyor kimi görmək istəmirdi. Amma balaca Hamletin aktyorluq həvəsi hər şeyə qalib gəlir. Uşaqlıqdan teatra, kinoya meyilli olan Hamlet Xanızadə 50-ci illərin sonlarında İncəsənət Universitetinə daxil olur. 1961-ci ildə isə artıq aktyor kimi Akademik Dram Teatrında işə başlayır. Burada Mehdi Məmmədov, Əliağa Ağayev, Ağa Sadıq Gərəybəyli və onlarla sənət fədailəri ilə çiyin-çiyinə çalışır.
Cəlil Məmmədquluzadənin Dəli Yığıncağında Molla Abbası, Nəriman Həsənzadənin Atabəylərində Nizamini, Nazim Hikmətin Şöhrət və Unudulan Adamında doktor rollarını ifa edib. Dünya ədəbiyyatı incilərindən Şillerin, Şekspirin əsərlərində də oynayıb. Lakin tamaşaçıların yaddaşında iz qoyan əsas rollarından biri Topal Teymur olub. Qəddar görkəmi hələ də tamaşaçıların yaddaşından silinməyən bu obrazın ifası üçün Hamlet Xanızadə özünə məxsus orijinal üslub seçib. Mərhəmətdən ziyada dəhşət qüvvətə tapınırlar. Unudulmaz aktyorun yaradıcılığında ikinci bir mərhələni də kino sənətindəki xidmətləri təşkil edirdi. O, 7 oğul istərəm, axırıncı aşırım, arxadan vurulan zərbə, şəhərin yay günləri, qızıl uçurum, Babək, bir cənub şəhərində insan məskən salır, istintak davam edir, qətil günü və başqa ekran əsərlərində həmişə yaşar obrazlar yaradıb. Yusif Səmədoğlunun eyni adlı romanı əsasında lentə alınmış qətil günü filmindəki Sədi Əfəndi isə aktyorun ifa etdiyi son rolu olub. Ekran işində 30-cu illərin repressiya qurbanı olan yüzlərlə sənət adamının ümumiləşmiş obrazını yaradan Hamlet Xanızadə ifasında çox orijinal detallar tapıb, onun bütün istirab və yanğınlarını sifətindəki cizgilərə kimi dərinliklə ötürüb. Şəxsiyyəti və yaradıcılığı ilə xalq sevgisini qazanan sənətkara məhəbbət bugün də var. Aktyorun zəngin daxili aləmi sayəsində yaratdığı unudulmayan, bir-birinə bənzəməyən qəhrəmanları mədəniyyət tariximizdə, özü isə sənətin zirvəsində əbədiləşib. Xavər Zayırova, Seymur Novruzov, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri. Fevralın 12-sində Heydər Əliyev sarayında sevilən sənətkar xalq artisti İlqar Muradovun 65 illiyi münasibəti ilə yaradıcılıq gecəsi keçiriləcək. İfaları ilə qəlbləri fəth edən müğənni gecədə öz repertuarından olan mahnılarla pərəstişkarlarının qarşısına çıxacaq. Qarşıdan gələn konsertə hazırlıq prosesi necə gedir? Müğənni ilə əməkdaşımız Bəsti Qasımova həm söhbət olub, reportaja baxaq. Unudaram mən gözlərin, gözlərin. Çıxmır fikrimdən gülümsər gözlərim. Özünə məxsus səs tembrinə malik, peşəkar ifaçı, təmkinli xarakteri ilə dinləyici sevgisini qazanan, sözün əsl mənasında xalqının artistinə çevrilən İlqar Muradov. Bir ömrün nəğməsi, peşman olarsan, dəniz misallı qadın. Bu dünyanı nağıl bilək deyən xalq artisti uzun illərdir məlahətli səsi ilə pərəstişkarlarının qəlbində taxt qurub. Yaralımı sağlam, neyləyək qoy səlim, qurbanın olsun. Xalqın məhəbbəti, sevgisi mənim üçün ən böyük dövlətdir deyən İlqar Muradov 1957-ci ildə Naxçıvanda anadan olub. 1982-ci ildən 1995-ci ilədək piyanoçu bəstəkar Rafiq Babayevin rəhbərliyi etdiyi studiyada işləyib. Xalq və bəstəkar mahnılarının mahir ifaçısı eyni zamanda Milli Konservatoriyada da pedagog kimi fəaliyyət göstərir. Müxtəlif illərdə musiqi sevərlərə zəngin konsert proqramları təqdim edən müğənninin ifaları həmişə anşlaqla qarşılanıb. Onu sevənlər ifaçının növbəti konsertini də səbirsizliklə gözləyirlər. Mahnıları dillər əzbər olan xalq artisti İlqar Muradov 65 ilin yubileyi münasibəti ilə solo konsertinə hazırlaşır. Müğənni Heydər Əliyev adına sarayda keçiriləcək konsertində bir-birindən maraqlı, repertuarında olan bir-birindən maraqlı mahnılarla dinləyicilərini sevindirəcək. Xalq artistinin Heydər Əliyev sarayında sonuncu konserti 2018-ci ildə baş tutub. Ötüşür Zaman adlı solo konsertdə müğənnini kamera orkestri və Rex qrupu müşayiət edirdi. Çox ümid eləyirəm ki, yaxşı konsert olacaq. Burada da mənim musiqiçi dostlarım var. Ansamblin rəhbəri Eldar Məmmədovdur, Respublikan əməkdar artisti. Fərqli proqramlardır, təbii ki, düzdür o müəyyən. Konkret sevilən mahnılar, onlar mütləq konsertdə ifa olunacaq, amma yeni mahnılar da var. Bəsimdir mahnısı, Dur ala gözləm. Əslində bir neçə mahnılar var ki, yeni səslənəcək bu konsertdə.
Dur Hala Gözlüm mahnısının bəstəkarı Aynur Adil qızı, sözlərinin müəllifi isə mərhum şair Nüsrət Kəsəmənlidir. Bu yeni mahnılardan Bəsimdir mahnısının da bəstəkarı Aysel Quliyevadır. Gənc bəstəkar, sözləri də Fəxrəddin Ziya aid. Burada mənim əziz dostum, hörmətli Siyavuş Kəriminin mahnıları səslənəcək. Təbii ki, retrolar, xalq mahnıları da var. Musiqi gözəl səslərə çevrilən düşüncədir. Sözün aciz qaldığı yerdə musiqi öz rəngarəng dili ilə peyda olur. Bəşəriyyətin ortaq dili olan musiqi ilə könülləri fəth edən İlqar Muradov, həzin səsi ilə yeni konsertində də tamaşaçıların zövqünü oxşayacaq. Bəs konsertdə daha kimlər iştirak edəcək sizlə yanaşı? Konsertdə mənlə yanaşı iştirak edəcək Zəfər qrupu, o yeni yaranan qrupdur. Yeni yaranmaqlarına baxmayaraq çox populardılar, mənim dostlarımdılar və iki tələbəm çıxış edəcək. Bir Nigar, bir Hüseyin, talantlı uşaqlardır onlar da. Bir də rəqslər olacaq bir neçə mahnılarda. Bu Barış Manco'nun, rəhmətlik Barış Manco'nun köhnə mahnılarındandır. Bu mahnı biz Zəfər qrupu ilə Barış Manco'ya iltihaf eləmişik. Səhər vaxtı mahnının adı. Xalq artisti İlqar Muradovun növbəti solo konserti fevralın 12-sində Heydər Əliyev sarayında keçiriləcək. Bəsti Qasımova, Elvin Qəhrəmanov, Mədəniyyət Xəbərləri. Bu il Azərbaycan Prezidentinin fərdi təqaüdçüsü, şöhrət ordenli sənətkarımız, xalq artisti Rafiq Əzimovun 85 yaşı tamam olur. Sənətkarın 85 illik yubileyi və səhnə fəaliyyətinin 60 illiyi ilə əlaqədar fevralın 5-də Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında Xurşudbanı Natavan tamaşası növbəti dəfə nümayiş etdiriləcək. İlyas Əfəndiyevin eyni adlı piyesi əsasında səhnələşdirilən tamaşanın mövzusu İbrahim xanın nəvəsi, Axırıncı Qarabağ xanı Mehdiqulu xanın qızı şairə Natavanın həyatından bəhs edir. Sonuncu süjetimiz isə klasik avtomobil həvəskarları üçün maraqlı olacaq. Bu məşğuliyyəti öz hobisinə çevirən Qusar sakindən danışacaq. Onun kolleksiyasında ötən əsrin 40-50-ci illərinə aid avtomobillər var. Hətta bu maşınlara görə qəhrəmanımıza xeyli pul təklif edənlər də olub. O isə yaxşısı budur, reportajdan öyrənək. Avtomobilin içində adam özünü gəmidəki kimi hiss edir. Gülmət Şahbazov onu 35 il əvvəl 3000 rubl alıb. Sonradan xarab olan minik maşını uzun müddət istifadəsiz qalıb. Qəhrəmanımız ölkəmizdə nadir rast gəlinən retro avtomobili təmir etmək qərarına gəlir. Bununla ikinci həyat qazanan Qaz-12-nin orijinal zavod istehsalı detalları olduğu kimi qalır. Təmirə isə təxminən 14-15 min manat pul xərclənib. Hal-hazırda 9 litri benzin yandırıram 100 kilometrə. Mən rahat da çəkir, rahat da dartır. İçindəki odun sosu əla. Əvvəl 65 min vermişdilər. Amma satmadım. Ona görə ehtiyacım yox. Qaz-12 70 il əvvəlin maşını olsa da heç vaxt sahibini yolda qoymayıb. Avtomobil ustası ikinci retro maşınını da yaxın günlərdə saz vəziyyətə gətirəcək. Qaz M20 markalı və ya Pavedo kimi tanıdığımız bu maşın 1948-ci ildə istehsal olunub. Uzun illər keçməsinə baxmayaraq,
bu maşının mühərriki və sürətlər qutusu istisna olmaqla demək olar ki, heç bir detalı dəyişməyib. Saatda 140 kilometr sürət yığa bilən bu nəqliyyat vasitəsi yaxın vaxtlarda yollarda işləyəcək. Pobedanın istehsalı 2-ci Dünya Müharibəsi bitəndən sonra başlayıb. Bir neçə variantı olan bu nəqliyyat vasitəsi zavoddan 1958-ci ilə qədər buraxılıb. 48-ci ildən bəri dəmirdə də çürüyür. Çürümüş yerlərini çıxartmışam, eləmişəm, hər şeyini təzələmişəm. Nikilləri zadı zavodskoydu, zavoddan gəlmədi. Pribor zadı hamısı zavodskoydu, balqa zavodskoydu, most zavodskoydu. Bircə bu qarnizlər var, dam qarni. Onlar biraz zəifdir. Məsələn, hal-hazırda ki, volqalar, zadlar kimi döv. Bunlar hamısı pay qarnandı. Məsələn, bu stoykalarına əl vursan, hamısı qorxuşun tükələcək. Olva tükələcək. Buraxılışının ilk illərində bu avtomobillərdən yüksək vəzifəli məmurlar xidməti maşın kimi istifadə ediblər. İndi isə qusarlı ustanın kolleksiyasını bəziyir. Günül Habil qızı, Elnur Teymurov, Elçin Qurbanov, Cavid İsmail, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz mədəniyyət xəbərləri bunlar idi. Sağ olun, sağlıqla qalın.